Ana Vasif Talıbova yaxınlaşır. Vasif Talıbovu elə götürürlər ki. Orda bunun bir sürücüsü var. O nə bu nə sə deyəcəm indi gənə də bir təhqirə varmasın. Yə, bu nə hərəkətdir? Özünü ordan ora tulladı, ordan bura tulladı, ordan maşının üstünə çıxdı. Kapotun üstə fırlandı. Ordan nə, nə oldu bu çi? Bir qadın bir qadın kimsəsiz çaşıb. O qadını canlı yayında dindirmək istəyərdim. O qaldına canlı yayında dəvət eləmək istərdim. Bilmirəm, baxım efirlərə filan. Taniyan varsa ona desin, onun telefonunu mənə göndərsin. Mən görüm o nə istəyirdi Vasif Talıbovdan. Nə cəsur anaydı. Tanıyırdımı Vasif Talıbov kimdir? Qaytar ana borcunu. O bor sənin özünsən. Özünü qaytar gəlir. Bax, Əli Kərimin bu şeiri. Sən o alanın problemini dilləsən bir şeym olardı Xan həzrətləri. Sən ona Bir yardım eləsən bir şeym olardı. Buna etə, ona, ona on, niyədirisiz? Siz bir cavab versəz, siz bir söz desəz bu adam xxcı xı, əsr deyən adamdır. Deyirlər ki, xxcı xı, əsr deyir. XX-i bu xx-ı 21-ci əsri XX toxuyan deyən olur. Xxcı xı, da deyən olur. Sovparka 300 pak deyən olur. Sovparka 300 pak. Elə bilik 300dur da. Siz nə oldu bu qadınlara belə yuxarıdan aşağı baxar oldunuz? Az qaldılar qadını tapdalayıb keçələr. Az qaldılar qadının üstündən keçələr. Az qaldılar qadını əzib keçələr, əziz tamaşaçılar. Və burada bir məqam yerinə düşür. Burada bir məqam yerinə düşür. Deməli, Sevinç Tərmancının çox maraqlı bir yazısı çünki mən O vaxt da danışmışdım. Amma burada hər şey o qədər gözəllik ehtiva eləyib ki, Vasif Talıbovun kanattakı görüntülərinə qədər, nə bilim, e, deyir ki, ölkə olaraq yenə heyranlıqlara düşdük. Pandemiya, koronavirus, sosial məsafə, məlum oldu ki, millət üçün keçərlidir. Sevinç Telmanqızının çox yaxşı bir yazısı. Virus qələt eləyir də abi. Təxminən belə bir fəlsəfə. Bəs yaxşı, mən açıq havada maskasız gəzəndə Polis niyə pasmon üstünü kəsdir? Həyat yoldaşımla eyni maşında maskasız gedəndə niyə yol da saxlayıb cərmələməyə çalışırlar? Virus xanı görəndə uzaq qaçır, yoxsa xan virus öldürür? Nədir bu məntiq? Hələ də ölkə olaraq onun şokundayıq ki, toplanıntıların qadağan olduğu bir zamanda o boyda qurultay necə hansı şəkildə baş tutdu? Bir jurnalistə icazə buraxılmadı. Təsəvvür eləyin. Bir canlı yayım belə verilmədi içərədən. Cərcə bəzi özünə bloqer deyib şivan jurnalistikasını dəstəkləyənlərin canlı yayım etməyindən əsə cəmiyyət olaraq informasiyasız qalmağımız məsləhətdir. Amma mənə Naftçivan xanının qurultay binasından çıxıb maşına minərkən yaşadıqları, daha doğrusu yaşatdıqları çox təsir etdi. Təsəvvür edin. Milli müəllim biladdan çıxır, sürücü və can güdənlər ordusu ilə, jurnalistlər gözləyi, köməyə muhtac bir qadın maşınının yanında tolanıb yalvarır. Sürücüsü az qalır qadını tapdasın. Can güdənləri, jurnalistlərin belinə çıxır. Nə var? Nə var? Xan maşına minəcək. Niyədə, niyə də? Niyə? Humanizm deyilən bir şey yoxmu məmurların içində? Uyalvaran qadını bir dəqiqə dinləmək, lap cibinə pul qoymaq, jurnalistlərə 2-3 şərmə demək bu qədərmi çətindir? Xüsusən də ölkədə cəsarətli sual verən jurnalistlərin nəsli, soykökü küçənməz, tükenməkdə ikən. Uzaqbaşı bilikcəlmə qurlu ilə bağlı informasiya, niyə maska taxmaması ilə bağlı izahat, Qarabağ savaşı, 5-ci kolon, yeni yapılanma barədə vəsait. Əziz tamaşaçılar, Ölkə görün hansı həddə gəlib. Ölkə görün hansı həddə? Əslində Sevinc xan bizim hamımızın da həm də tərcumanı oldu. Öncə də mən vaxtda zaten danışmışdım. Amma indi baxın bizim hamısı xron orağı yeni düşünürük. 2900 adam var canlı yayında. Əminəm hamınız eyni düşünürsünüz. Nə olub sizə? Nə bu nə məsələdir bu? Nə baş verir bu ölkədə? Niyə bu insanları düşünürsünüz? Bir siziminə. Mən məmnunam ki, vasitə nə danışacaq, nə deyəcəkdir. Bax, qoca Ramiz Mehdiyev, ta, qoca Ramiz Mehdiyev. 30 öld ildi. 40 ildi bu ölkənin alasını ağladan adamın danışığını gördük, iki kəlməni danışığını gördük, ard-arda. Ölə-ölə, ətqıldı, əkıldı, zıqıldı, zıqıldı deyə. Gördünüz danışdığını? Təbii ki, Həmədiyyev də meydan oxudu, 5-ci kan yoxdur deyə, filan-filan. Amma gördünüz onun məntiqini? Dördüz hansı səviyyədə suallara və insanlara hansı səviyyədə suallara cavablar verdi? İndi bu qoca Ramiz Mehdiyevi ağzına burununun da üstünə belə çıxacaq dərəcədə qorxusundan maskanı vurub. Yaxşı, bu Vasif Talıbov niyə bunu etmir? Yerlərində deyil. Azərbaycanı özlərinə oxşatmaq istəyirlər. Azərbaycanı öz çaplarına gətirmək istədilər. Bu danışmırsa, bu danışa bilmirsə, heç kim danışmamalıdır. Heç kim dilənmə məəl. Görün biz hansı həddə gəlmişik ki, baxın qaytarana borcu nə gördün nə gözəl bir zamanına yerinə dək gəldi. Ə e, biz bu anaların borcunu qaytarmalıyıq. Ey siz qurulubsuz e, bu ölkəni, siz qurulubsuz bu ölkəni. İndi hələ bilmirəm bu nə yaxşı ordan gəldi, burdan getdi şeyə, nə idi adı? Qurultağa. Bu qurultay niyə keçirildi? Bu qurultay nə üçün keçirildi? Burda nə dəyişdi? Nə oldu? aqsaqallar şurası burdan bu idarə heyəti heç birində o qədər yeni ad yox, yeni sima yox. Nə dəyişir, nə dəyişəcək. Niyə oldu, nədən oldu? Ramiz Mehdiyev niyə gəldi, Ələsanov niyə gəlmədi? Hacibəlav Putarbov niyə gəldi, Abel Məhərrəmov niyə gəlmədi? Başı haradır, ayağı haradır? Vasif Tarbov niyə gəldi? Oğlundan niyə gəldi? Niyamazkasıydı. Onat çönüdəndir, ona sürücüdür, niyəcə malın bərinə çıxırlar, niyəcə malın başını alıb panırlar, heçnə anlamıdıraq. <coughs> Ölkədə heçnə anlaşılmır. Biz bunlarla mı gələcəyə gedəcək? Biz Vasif Talıbovla mı irəliyə gedəcək? Biz Ramiz Beytiyevlə mi irəliyə gedəcək? Və əl azından əl azından əziz tamaşaçılar, Milli məclis tərhal buraxılmalıdır. Mən məsələ yaptan nə görürəm? Ümidə Allah Milletə, dövlətə xeyir versin. Allah nə niyyətləri var, ona çatdırsın. Allah millət, dövlət üçün xeyirli uğurlu eləsin. Bizim əlimizdə nə gəlir? Biz, bunun, biz bunu biz belə deyirik. Amma bunu niyə elədirsiz? Yenə Bahar Murad varsa, yenə nə bilim o Hişmat Babaoğludsa, yenə ordusa, yenə budusa nə dəyişir bu ölkədə? İnsanlar dəyişiklik istəyir. Ola görə yapa bu qədər maraq var. Həmo bilir, burada da siyasətçilər deyir, onlar daha sərtdir. Deyirlər, ümmetə bağlanmalıdır, ümmetə partiya deyil, ümmetə tarixin arxivlə göndərilməlidir, ümmetə belə olmalıdır. Amma siz bu millətə nəyi ön görürsüz? Nə çıxış yolunu göstərirsiniz? Rəvnəxlə nə eləyəcək? Qan savaşılarından nə iş görəcək? Çörək bahalanır, gizli bahalaşma var. Onla nə eləyəcək? İnsanlar pul qazana bilmir və Çoxlu tələbat var. Onla nə eləyəcək? Kommunal xərclərlə nə eləyəcək? O anayla də eləyəcək. Vasif Talibovun üzünü tərəfə tutub o, dəylə qaçaqaça getdi Vasif Talibov. Niyə qorxursuz o qadından? Niyə qorxdunuz o, o, o qədər? O can güdən niyə qorxdu? O sürücü niyə dəl olmuşdu? Elə bir bözələyə tutmuşdamaydı. Niyə qardaş? Niyə? O ana sizə nə edəcəydi? O bir qadından mı qorxdunuz hamınız? Bular Azərpoycanın və orada da əskəri göstərdiksin bilmirəm. Bayaq göstərdik məskərləri yediyin. Orda da əsgər su, qırmızı su içir. Su, su. Niyə? Qalib ordu beləm olur? Burda da 450 milyon manatı oğurlayır. E, Elmar Rüstemov. Orda qorxmaz Hüseynov, orada Ziya Məmmədov. Burda Səfər Mehdiyev Nə düzəndir bu? Nə ədalət düzənidir? Milli məclis dərhal buraxılmalıdır. Mən elə düşünürəm. Partiya niyə qurulta yayılıyı? Niyə növbədən kənar qurulta elədi? Bu milli məclis kimin növlə lazımdır? Burada da 5 nəfər zaten yeri boşdur. 5 yer də boşdur. Siyasət durgun, siyasət sanki bir yerdə belə, belə bir donuqlaşır. Media zaten yox ölkədə. Belə. Biz bir sistemli bir Planımız var mı ki nə eləyəcək? Mən düşünürəm ki, yax bunu ona görə eləyib ki, hər halda yeni milli məclisə seçilən olsun. Yeni milli məclis buraxılmalıdır. Bu milli məclis buraxılmalıdır. Bu milli məclis bu imtihandan çıxmadı. Mənim bir maşınım var idi, bu köhnə 011. <laughs> Onu mənə daim vermişdi ki, ayağı yerdən götürsün. Vəzir sağ olsun. 01011-i bir dəfə pardım düzəltirdim. 2 dəfə mən onu həmişə tanışıram. 3 dəfə düzəltirdim. Axırda əsəbləşdim də dedim: "Ağadaş, mən buna nə qədər pul qoyuram? Başıma deyin, bunu belə eləmə. Bu şey bu maşını düzəldənin üstünə, ustanın üstünə çıxdım." Deydi: "Əziz mənim qurbanım, sənə maşını dedi. 90 yaşını, 95 yaşını keçmiş qoca bir. Nənə. Ha əylik var, ha kişən var. Hardı dedi buna müasir paltar geyinəndə olmaz ki, tük tökülür bu maşın yox. Məndə çorp içmən, xəstə düşmüş, qayıtdım, gəldim. Həqiqət idi. Həqiqət idi. İndi bu ölkəni biz həmin o qırmızı nolon bilinmirmi günə salmışıq. Yerimi? Yerimi bu mexanizm yerimi? Ona görə də Milli Məclis mənim elə düşünürəm, yaxın da qurultay elədi ki, Milli Məclis dərhal buraxılmalıdır, ölkənin nöyü açılmalıdır, yeni seçkilər elan olunmalıdır və əziz tamaşaçılar, siyasi məhbuslar, bütün siyasi məhbuslar azad olunmalıdır. O kontekstdə mən dünən prezident İlham Əliyevin, eee, verdiyi sərancamlarda razı qaldığım bəzi məqamlar var. Məsələn, Novella xanıma, Səidə xanıma, Bəlenyarlıya Sədid, Bəlenyarlı və Səidə Qocamanlı və Novella Cəfəroğlu'na şöhrət ordeni verildi. Yəni mən müxtəlif fikirlər var. <coughs> Monitorin qoruba haqqında, onların fəaliyyəti haqqında. Mən o məsələlərə Hər zaman da münasibətimi zaten bildirmişəm. Amma mən bu qadınların ictimai həyatda oynadığı rolu bilirəm. Hamımız bilirik, Naxçıvana getdilər, döyüldülər, nə günlərdən keçdi, gəldi. İndi görün ölkə hansı vəziyyətdədir ki, Şöhret ordeni verir. Mən bunu həm də siyasi məhbus məsələsində irəliyə atılan bir addım hesab eləyirəm. Bütün tənqidlərimizə baxmayaraq. Fəaliyyətlər yerindədirmi, yerində deyil. Yerində deyil. Amma bütün hallarda artıq <coughs> bu qadınlara verilən E, bu e, şöhrət ordeni və bu qadınlara olunan bu dəstək mən əminəm ki, siyasi məhpus məsələsində müəyyən e, irəliləşmələrə, irəliləşdirə rəvaç verəcək. Talip Bağırzadə o başda olmaqla, Abbas Hüseyn başda olmaqla Nardalan hadisələrində, Gəncə hadisələrində həbs olunanların hamısı Gəncə hadisələri Elmar Vəliyevin çiyinindədir. Elmar Vəliyevin zalımlığının, amansızlığının, qudurğanlığının nəticəsidir. Elmar Vəliyev 400 minlik Gəncəlilər o həddə çaqırdı. Ona görə Gəncə hadisələrində həbs olunanlar bir mərhələ azad olunmalıdır. Nardaran hadisələri bir mərhələ azad olunmalıdır. Tərtərdəki baş vurulan, Tərtərdəki baş verən hadisələrə aydınlıq gətirilməlidir. Kim eliyib, niyə eliyib, nə üçün eliyib? Və kimin cəzası nə boyda olmalıdır? Mütləq cəzalandırılmalıdır. Ölkədə cəzalat cəzasızlıq sindromu yaranır. Hərbçilərin maaşı kəsilir, 1 aydan 2 aydan sonra artıq o maaşlar düzəlir, cəzalandırma yox. Şəhədləri suyun içində dəfn edirlər, bütün dünya qalqır, məsələ cəzalandırma yox. İşıq suqul, pulu artır, nə bilim, benzin pulu artır, cəzalandırma yox. Bu boyda villalar, bu boyda oğru və quldurcasına qazanılmış pullardan əldə olunan böyük mənsəblər, şan şöhrətlər heç nə eldə yox, cəzalandırma yox. Ziya bəhmədov kəf eləyir öz işində. Mən deyirəm burada qarpız əkirəm, nə bilmən mən burada yonca əkirəm, yer bərləyirəm, şeir yazıram, nə bilmən namaz qılıram, quldunun namazın qənəmin olsun. Amma eyni zamanda burada hans xəstəliklər baş verir bu ölkədə? Cəzalandırma yox. Prezident Abd Çəkir, Kəmaləddin Heydarov, Elçin Quliyev Dövlət Sərhəd Xidməti. Salih Məmmədov, Azar Avto Yol, Cahangir Əskərov, Azal. Yox, yox cəzalandırma yox. Hər şirkət özündə davam eləyir. Əlavə ona müşahidə şurası yaradır. Cəzalandırma yox. Ya bu sayğacı kim gətirdi? Bu pulu bu millətdən oğurlayan kimdir? Yox cəzalandırma. Cəzasızlıq sindromu. Siyasi məhbuslar üzərində sınaqdan çıxarılmamalı. Siyasi məhbuslar həbsdən azad olunmalıdır. Hamısı, Tərtər həbsələrini dedim, Gəncədə həbs olunanları dedim. Tovuzda həbs olunan 11 insan indi, o on, on, bilmirəm onlar niyə həbs olunub, o məsələlərindən çox elə işlədirsə deyirəm, analar gələcək, tanışacaqlar, məsələ o məsələ haqqında da. Eyni zamanda başqa şəmsi Səmədzadə başda olmaqla, e, böyük bir ömürlük dustağar ordusu var. Niyə? Əbdal Həsənov İçəridə bayaq da yazmışdılar. Yəni dərmana ağ, ağ, xəstəlikləri var, vəziyyəti yaxşı deyil. Niyə orada içəridə qalmalıdır? Axı onun siyasi məhbus olduğu bu gündən məlumdur. Amma hamısı quldurların, o oğruların, banditlərin, o pul yeyənlərin hamısı bayırdır. Ağamalı sad nə idi? Ağamalı Sadıxı Sadığa buydum. Ağamalı Qafarı buydum. Sebayra məhkəməsinin sədri. 7 500 min oğurluyan adamı Ülvi e, İldırımzadəni o Yu -yu Yunis Yusuf İldırımzadənin qardaş oğlunu buraxdı ordan. Xeyr ola. Boyaq deyirlər. Xeyr ola. 10 manata görə adamları tutursuz, bir quş oğurluğuna, bir toyuq oğurluğuna görə 3 dənə yumurtaya görə adamları tutub siz 5 il 10 il verə bilirsiz. Ədalət beləmi olur? Deməli burada hər də quldur var, hər də oğru var, hər də cinayətkar var. Bunu çıxardınız siz eşiyə. O maharda dadamlar normal adamlar güp tutub basıbsız şəhr qardaş belə şeyim ola. Unutduğun bilmirəm kimsələr qaldım ama siyasi məhbus adımla başda təbii ki Əfqan Sadıqlı, təbii ki başda Elçin Məmməd, təbii ki Pulad Aslanov, təbii ki vaxtönən 2 gün bundan əvvəl həbs olunan Elçin Həsənzadə. Biz deyirik siyasi məhbuslar məsələsi azalsın. Bu tərəfdən bu tərad art-artıla gedirlər. Ona görə də Mövləx xanım gələ ilə təbrik eləyirəm, həm də bayramlarını təbrik eləyirəm, amma bu hərbi səda daha məsuliyyətdir və daha çox çalışmalarını arzulayıram və inanıram, istəyirəm ki, prezident bir ildə heç olmasa 4 dəfə əf versin. Heç olmasa hər rübdə, hər kvartalda bir də əf versin. Yəni işğal olunan, o işğaldan azad olunan torpaqların dövründə biz bu məsələni çox dedik ki, hər rayon işğaldan azad olanda 150 nəfərlik, 100 nəfərlik Əhvləsin çox dedik biz o zaman bu təkliflər nə gözəl olardı artıq qaldı tarixdə. Amma o əhvlər dövründə heç payıra çıxan adamların da başqa bir taleyi, başqa bir tarixi ola bilərdi. Deməli, misli görünməmiş ölkəyi yazır Müsalilə Hüseynovlar qırmızı kitaba düşməliyik. Ölkədə saxtın çoxdur. Əvəz müəllim, sizin bu kəserli çıxışlarınız ona görə alqışlayıram. Və bu cür çıxışları anlamayan adamlara öz nifrətimi bildirərək onlara çox ayıp olsun deyirəm. Allah sizə kömək olsun. Yox, nə nifrət filan eləməyə ehtiyac yoxdur. Yəni, doğrudan da ehtiyacı yoxdur. Orada yalnız şey şəkil satılıb. Qünasız insanların ağı tutsun, haqqı yeyənləri dəyişməsək necə yəni? Eee, burada söyüş var, oxumuram. Əfqan Sardıqlı Polad Aslanov Cunaqsızdır Gülmürə İslam qızı yazır. Təbii ki, gülahsız. Əfqan şey bu, bu Polad Aslanov nə edə bilər? Polad Aslanov 16 il alacaq, nə edə bilər? Hansı dövlət sirrləri o yonda ola bilər? Yəni mən onu anlamıram. Yəni anlamıram, jurnalistə 16 il cəza vermək olar. Mən əbsolüt olaraq Ramiz Mehdiyevin adamları bulduz yerləri işə salıb gəlib mənim evimi sökmək istəyirlərmiş. Məsələn, ərizə olunub prezidentə, mən bildiyim gündəliklərimdə var deyə deyirəm. Prezident tepkisiz deyir, mənə dedi, jurnalist tutursunuz. Bəs bu evi niyə sökürsüz? Yəni prezidentin orada sözü olmasaydı, yəqin ki, o evi də buldoz yerlərinə şöşərdilər. Bunlar o qədər amansız adamdılar. Bunlar o qədər az küröz adamdılar. Bunlar o qədər basdığınlı kəsən adamlardı. Bunlarda mərhəmət yoxdu. Qaytar ela borcunu ay Ramiz Mehdiyev. Varmı ki? Bilmərəm o borcu hiss edirlərmi ki? Anavı hiss edən adam, anasını hiss edən adam belə olmaz, belə olmamalıdır. Belə olmamalıdır. Ölkə hər tərəfdən, ölkə hər tərəfdən üzərimizə gəlir. İnanın, özü də biz bayaq Tulal bəylə də danışırıq. Adamlar o qədər şikayətlərini eləyirlər ki, hər kəsi val, vallahi adam belə bir az başını itirir, çatdıra bilmirəm. Bax nə qədər adamın yazısı burada var. Nə qədər adam hələ orada qaldı. Bir dəyərli İnsan yazıb, çox dəyərli bir insan yazıb. Deməli, Mütləşinə keçmiş sədrin Uşurvan Məhərrəmlinin cinin məhfrində böyük rolu var. Təbii ki, təbii ki, Ələsanovun sağ əli əl əl idi. Ələsanovun tələbə yoldaşı idi. Lar Ərəsuddun Mehdiyev idi, Ələsanov idi, Uşurvan Məhərrəmli idi. Buların hamısı bir-bir bir belə bir dəstəy idi. Sonra da Sonaverliyevanı göndərdilər Mütləşinə. Yəni həmin o Mütləşinənin sədri Eh, Nəşrəvan Məhərrəmlinin adamları, hələ biznesdən, böyük ev, bina tikintisindən məşğuldurlar. Bir onun Lerman el, el, Tağıyev, yanılmıramsa. Yanlış xatırlamıramsa, mənim gündəliklərimdə var. <coughs> Həbsdən mütləq şəkildə gələ bilmədi. Nəşrəvan Məhərrəmli qoymadı həbs olsun, amma insanlara 100 milyonlarla pul attdılar ular. İndi bilmirəm heç o, yenə də orada o evini ala bilməyən insanlar var. Və <coughs> dediğim kimi demel burada